paytaxtı Moskva şəhərində Amerikanın səfirliyi qarşısında aksiya keçirilib. Ətraflı məlumat əməkdaşımız verir. Rusiyanın paytaxtı Moskva şəhərində Rusiya Antiqlobalist Cəmiyyətinin təşkilatçılığı ilə Amerikanın Rusiyadakı səfirliyinin qarşısında aksiya keçirildi. Rusiyanın paytaxtı Moskva şəhərində Amerika Birləşmiş Ştatlarının səfirliyinin qarşısında etiraz aksiyası keçirildi. Etiraz aksiyası Rusiya Antiqlobalist Hərəkatının təşkilatçılığı ilə keçirildi. Mitingdə iştirak edən insanların əsas tələbi Amerikanın Ukrayna və Suriyaya qarşı yürütdüyü çirkin siyasətinə son qoymaq tələbi idi. Mitingdə həmçinin Rusiyadakı Suriya Tələbələr İttifaqı, Rusiya Avrasiya Hərəkatı, Rusiya Yaşıllar Hərəkatı və s. ictimai təşkilatların üzvləri iştirak edirdi. Etiraz aksiyasında çıxış edən Rusiya Antiqlobalist Hərəkatın sədri Aleksandr İyonov qeyd etdi ki, belə aksiyaların məqsədi xarici təzyiqə məruz qalan dövlətlərə dəstək olmaq və bu ölkələri Rusiya ətrafında birləşdirib çox qütüblü dünyanın qurulmasına nail olmaqdır. Mübarizəsiz və iqtisadi böhransız dünyanın qurulmasına nail olmaqdır. Mitinq iştirakçıları Amerikaya, Suriyada və Ukraynada baş verən qanlı olayları dəstəklədiyinə görə lənət yağdırdılar. Həmçinin etirazçılar Rusiyanın Ukraynada sülh yaratmaq imkanlarının Amerika tərəfindən rədd edilməsini pislədilər. Ukraynada dövlət çevrilişini törədən qüvvələr əslində qərbin sifarişlərini yerinə yetirən aciz adamlardır. Amerika və Avropadan stabil maliyyə alan bu xəyanətkar simalar Donetsk və Luganskdə qardaş qırğını törətməyə davam edirlər. Rusiyanın antiqlobalist hərəkatının bütün tədbirlərində olduğu kimi bu etiraz aksiyasında xarici dövlətlərin nümayəndələri iştirak edirdilər. Onlar da öz tərəfindən Amerika və Qərbin törətdiyi cinayətlərin canlı şahidi kimi öz mövqeylərini bildirdilər. Antiqlobalist hərəkatının prezidenti olaraq mən bir çox ölkələrdə olmuşam. Bu ölkələrin rəhbərləri ilə bərabər mən sadə insanlar ilə də görüşmüşəm və bir çox ölkələrdə Amerikanın azğın siyasəti nəticəsində günahsız insanların öldüyünün şahidi olmuşam. Hamımızın yaxşı yadındadır ki, Amerika dəfələrlə Latin Amerikası, Afrika, Avropa ölkələrinə həm iqtisadi, həm də siyasi təzyiq göstərmişdir. Yalnız son 50 il ərzində Amerika Birləşmiş Ştatları 40 ölkəyə qanunsuz olaraq hərbi qüvvələrini yeritmiş və 137 ölkəni iqtisadi və siyasi baxımdan işğal etmişdir. Podvergались внутреннему и внешнему вмешательству Соединённых Штатов Америки. Я представляю Российскую экологическую партию «Зеленые», которая в основном борется за решение экологических проблем в нашей стране. Мен экологи бир тәшкилатын сәдрийем. Лакин бүтүн дүйнөдө мухарибелердин кеттиги ва жунасыз кандардын төшүлдүгү заман экологи проблемалерле мәшгул болмак чатын олур. Өзү да бу мухарибе ва мунакашалардын себепчары билиндиги халда. Интернет ва дипломатия эсинде жунасыз дин зэхалинин өлтүрүлмөсү халы багышланмаз күнө хесап болмур. Dünyanın maliyyə mərkəzlərinin sahibləri neft, qaz və digər enerji mənbələrinə görə körpə uşaqların, qadınların, yaşlı insanların həyatlarını ayaq altına salırlar. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.